ulduz təsnifatına girməyən oteller var hal-hazırda. Həmin müddət ərzində əgər bu oteller ulduz təsnifatına girməzsə, daxil edilməzsə, gələn qonaqlar ulduz təsnifatına daxil edilməyən otellərdə qonaqlaması mümkün olacaq, yoxsa yox? Əlbəttə, biz çıxışımızda da qeyd elədiyimiz kimi, otellər Dövlət Turizm Agentliyindən tərəfindən audit olunmuşdur. Bəzi otellərə, yəni onlar ulduz təsnifatından keçə bilməmişdir. Bu otellər bəziləri, yəni qanunvericiliklə tənzimlənir. 11 otaqdan az olan otellər artıq otel statusu olmur onların. Ona görə də onlara ulduz verilməmişdir. Bu otellərin bəzilərinin, yəni belə deyək, şəraiti yaxşıdır. Amma o sadəcə olaraq ulduz verilə bilmir, dediyimiz kimi qanunvericiliklə tənzimləndiyinə görə. Həmin otellər Binetwork saytında yerləşdirilməsə də, digər alternativ belə deyə platformalardan öz satışlarını həyata keçirə biləcəklər. Amma Dövlət Turizm Agentliyi tərəfindən nəzarət olunacaq ki, gələn qonaqlarda, yəni həmin otellərdə qalan zaman, yəni onların belə ulduzun olmadığını zaten biləcəklər. Çünki biz nəzarət eləyəcəyik ki, yəni satışlarını həyata keçirən zaman həmin belə deyə otel deməzdim, yəni yerləşmə vasitələri bütün standartlara uyğun olaraq hansısa bir qonağın belə deyək gözləntisini qarşılayacaq formada onları qonaqlasın. Əlbəttə, Binetwork saytından olmasa da, amma yəni bizim deməli saytımızdan olmasa da, bu indi hal-hazırda elan olunan COP29, digər alternativ yerlərdən satışlarını həyata keçirə biləcəklər.